Onundan 11'ine keçen gecede falan. Gece saat 2'de yatmıştık. Ayak üstə də durmamışdıq. Yine ayak üstə dursaydık belki başımız bədənimizdən ayrılardı. Onu gördüm ki beynimə bak bu başıma nəsə dəydi. Siz demə həmin an krişa, barılar tökülüb baş üstümüzə. Nəvəm də ayrıca yatırdı. O uşağın da üstündə buradan anqarı ayaqlarına tökülüb. Gözümü açtım ki heç nəyi görmürəm. Çünki duman, toz, duman evi götürüb. Gece saat 2 idi, güclü bir partlayış oldu. Durdum, gördüm, duramıram. Bütün taxta, şüşə, hər şey üstümə tökülmüşdü. Evim dağılıb, əsgərlərimə qurban olsun, canım da evim də. Orada poşt var, orada 5 mərtəbə tikəcəklər, bizə də ev verəcəklər. İndi hələ ki bizi kiriyə çıxardacaqlar, devlət kirənin pulunu ödəyəcək. Dediler ki, verdiği insan aslında çok güzel, koruyacak.